Təbib, Space və Medical Media təqdim edir. COVID-19 palatası yenidən suallarınızı cavablandırmaq üçün qayıdır. Yeni ştam gəlir, Britaniyadan virusu mutasiya olmuş forması. Korkutmak için söylemiyorum. Bu yeni varyantın gelmesiyle Azerbaycan'da vaka sayıları yeniden artıyor. Ümit edirik ki, inşallah yeniden sert karantin rejimine ihtiyaç olmaz. Xəstəliyə yoluxmamaq daha asandır. Nəyə ki, yoluxandan sonra xəstəliyi müalicə eləmək. Covid sistemik bir xəstəlikdir. Hər həftənin bazar ertəsi, çərşənbə və cümə günləri saat 21:30-da canlı yayımda mütəxəssislər COVID-19 müalicəsi ilə bağlı bütün suallarınızı cavablandıracaq. Aprelin 2-si suallarınızı təbibi infeksion işçi qrupunun rəhbəri, uzman infeksionist Vasif Əliyev cavablandıracaq.